Əl-Cəzirənin məlumatına görə Qəzzaya son aviazərbələr 30 nəfərin həyatına son qoyub. Anklavın şimalında yerləşən Cəbəliyə və Beyt-Laxtiya şəhərlərinə hava hücumu nəticəsində 18 nəfər həlak olub, bir neçə nəfər yaralanıb. Qəzza şəhərinə zərbələr isə 12 mülki şəxsin ölümünə səbəb olub, yaralıların olduğu bildirilir. Anklavın Səhiyyə Nazirliyinin məlumatına görə münaqişə alovlanandan bəri həlak olan fələstinlilərin sayı 35 mini, yaralıların sayı 79 mini ötüb. Yaxın Şərqdə vəziyyət növbəti dəfə BMT Təhlükəsizlik Şurasında diqqət mərkəzində olub. BMT-nin humanitar məsələlərin əlaqələndirilməsi idarəsinin nümayəndəsi Edem Vosorno Qəzza zolağında vəziyyətin acınacaqlı olmasına diqqət çəkib. We are running out of words to describe what is happening in Gaza. Biz Qəzza zolağında baş verənləri təsvir etmək üçün söz tapa bilmirik. Biz bunu fəlakət, kabus, yer üzündə cəhənnəm kimi təsvir etmişik. Vəziyyət belədir, hətta daha pisdir. BMT rəsmisi Qəzza əhalisinə lazımi dəstəyi göstərmək üçün yetərli ərzaq və dərman vasitələrinin olmadığını bildirib. Onun sözlərinə görə Rəfah sərhəd keçid məntəqəsinin bağlı olması səbəbindən 82 min ton yardımın çatdırılması mümkün olmayıb. BMT-nin yaxın şərqdə sülh prosesi üzrə xüsusi koordinatoru Tor Venesland bildirib ki, əməliyyatların genişlənməsinin mümkünlüyü anklava humanitar yardımın çatdırılması səylərinə daha çox xələl gətirəcək. Venesland münaqişə tərəflərini yenidən danışıqlara başlamağa çağırıb. Fərda Abbasova, ATV Xəbər.